Salam hörmətli izləyicilər. E-sosial nöqtə saytından işsiz kimi qeydiyyatdan keçib müavinət almaq üçün onlayn müraciət etmək isə bu günləri göstərəcəyik. İlk növbədə sayta daxil olunub e-sosial.az. Sayta daxil olduqdan sonra burada onlayn müraciət bölməsi var. Ora daxil olur. Və gördüyünüz kimi yeni pəncərə açılır. Bu pəncərədə siz şəxsiyyət vəsiqənizin fin kodunu axırdan birinci rəqəm sayılmamaq şərti ilə 7 rəqəm və seriya nömrənizini yazmağından yoxla bilməsini basırsınız və avtomatik olaraq sizin burada soyadınız, adınız və ata adınız düşəcək. Daha sonra digər bölmələri doldurursunuz, rayon, burada olduğunuz rayonunuzu seçirsiniz, faktiki yaşadığınız ünvanı qeyd edirsiniz. Əlaqə nömrəsini qeyd edirsiniz, gördüyünüz kimi bu formatda plus 994, 50, 55, 70 və öz nömrəniz. Elektron post ünvanını qeyd edirsiniz. Burada istiqamət bölməsində məşğulluq sahəsində göstərilən xidmətləri seçirsiniz. Xidmətin növü bölməsində isə vətəndaşların iş axtaran və işsiz kimi qeydiyyata alınması və qeydiyyatdan çıxarılması bölməsini seçirsiniz. Müraciətin növünü isə ərizə seçirsiniz. Daha sonra burada mən robot deyiləm, yəni işarəsini tıklayırsınız və göndər düyməsini basaraq öz elektron müraciətinizi edirsiniz. Gördüyünüz kimi bu qədər sadə və rahat şəkildə bunu edə bilərsiniz.